Salamlar. Bugün Navranda yerleşen Təhsil İstirahat Mərkəzi haqqında vlog çekip beraber gezecek. Ana yoldan İstirahat Mərkəzinə belə bir yol gəlir. Hansı ki ana yolun diğer tarafı da 50 metre aralıqda İstirahat Mərkəzinə özel bir simərliyidir. Bu yol təxminən 1800 metre ya da 1.8 kilometredir. Girişdən sonra belə bir mənzərəsi qarşılayır. İndi ətraflı bir-bir hamısını gəzək. Bu hissədə belə bir fəvvarə və 3 mərtəbəli binadan ibarət yaşayış ya da istirahat otaqları, evciklər deyək. İstirahat mərkəzinin gündə 2 dəfə çimərliyə aparıb gətirən servis xidməti də mövcuddur. Bu hissədə yeməkxana ərazisidir. Gündə 3 dəfə yemək servis edilir. Yeməkxananın yanında isə belə bir meydançada dincəlmək üçün masalar və stullar mövcuddur. Bu hissədə də musiqi və ya DJ mahnıları verilir. Balaca bir kafesi də var. Bu hissədə də qurbağalar və balıqlardan ibarət balaca bir gölcük var. Yəni çörəklə də onları yemləyə bilirsiniz. Uşaqlar üçün də balaca bir oyun parkı var. Bundan 2 dənə var. Yəni bu oyun parkından. Misal üçün burada yerlənsi olmalıdır amma yoxdur. Mənfi bir cəhətim və gəldiyi tenis masası olan yerə gördüyünüz kimi 2 ədəd tenis masası var amma bura gələn əhali sayına görə deyərdim ki 2 ədəd tenis masası olduqca az qalır və insanlar uzun növbələr gözləmək məcburiyyətində qalırlar tenis oynaya bilmək üçün. Və qapısını da saatlarla açırlar, yəni müəyyən saatlarda açıq qoyurlar. Bu da nə qaydadırsa artıq. Yəni insanlar istirahat mərkəzinə gəlirlər, amma tenis otağı saatla işləyir. Digər tərəfdə də açıq hovuz ərazisi var. Belə bir tablo asırlar. Havuzun yanında olan paltar dəyişmə kabinləri və açıqda olan duş ərazisi deyək, çünki açıqdadır. Və bu hissədə də şezlonglar və havuz ərazisi. Hovuz ərazisində 3-ə ayrıblar. Bu hissə kişilər üçün imiş. Sonra bu ortadakı hissə göbələk olan uşaqlar üçün. Digər tərəfdə qadınlar üçün imiş. Amma qarışıq olurmuş yəni. Bir tək uşaqları digər hissəyə qoymurlar. Çünki biraz dərindir. Bir kapalı havuzu da var. Orası herhalde kapalı değildi.
açık havuzda üzmek istemeyenler kapalı havuzda gidebilirler. Böyle bir voleybol meydançası var. Diğer tarafta da futbol meydançası var. Ve futbol meydançasının arkasında ise böyle bir idman trenajörleri var. İdman inlemek için. Treadmill cihazı böyle var. Bu hissede de böyle bir şahmat meydançası var. Burada da böyle yemekler pişirip satırlar. Bu da aşağılar sunulan ikinci oyun parkı. Bunlar da iki otağlı kotejler. Yani iki kotej, bir bitişikti ama ikisi ayrı ayrıdı da. Bunlar da yanmayan bu şekilde kotejler. Ve videomuzun sonuna geldik. Faydalı olduysa beğenmeyi unutmayın.